ordu dayanmağın lazım olduğunu söylədi. Bu barədə Ermənistanın baş naziri Nikol Paşinyan bildirib. O deyib ki, ordudan hərbi sursatların tükənməsi xəbərləri gəlirdi. Bundan başqa perspektiv olmayıb. Cəbhə bölgəsində vuruşanlara əvəz edən yox idi. Döyüşənlərin dincəlmək imkanı olmadı. Cəbhə xəttində ardıcıl bir ay əvəzlənməyən insanlar var idi. Nəticədə Ermənistan Respublikasının rəhbərliyi və qondarma dağlıq Qarabağ rejimi müharibəni ən qısa müddətdə bitirməyin lazım olduğu barədə qərar verdi. Əks təqdirdə bunun nəticələri daha ağır olacaq. O daha sonra deyib, atəşkəs hərbi əməliyyatların başlanğıcında 27 sentyabrda bağlanmadı, çünki atəşkəslə maraqlanmırdıq. Paşinyan bildirib ki, Ermənistan hərbi əməliyyatlarda qalib gələcəyinə inanır. Təəssüf ki, bu baş vermədi. Biz belə bir addım ata bilməzdik. Müharibəni dayandırmağın bir yolu var idi. Qarabağa status vermədən ətrafındakı 5 bölgənin təhvil verilməsi, Paşinyan bildirib.